Manzara budur ba İlgar. Tanıdıqlarımı salam. Manzara budur ba. Hey görsene Xan yaylağı. Meşelere bak da. Sonra meşelerin içine düşer ok. Yani ben fırlayacağım abla. Hey çeşeceğim de ya. Ana manzara var. Güzel, çek çek deyir sen. Çek çek çek. Ah, ah, kayalara bak da. Hayır mı? Şör nedir da? Elde edilmemiş özellikdir, təbiyyətin öz yaratdığı. Bitticə, çələncəz. Xan yaylağı. Daşlara bak da. Güzel, ara. Damarçının kayalarına bak. Ha, vertolyotlar da çekti. Allah mənə də bir dənə çəkirsən əvvəl. Qalar da bir dənə.